İsrail Qəzza şəhərindəki Fatimə Əl-Zəhra məscidinə hücum edib. Nəticədə onu uşaq olmaqla azı 16 fələstinli həlak olub. Bu barədə yerli media məlumat yayıb. Xəbərə görə, həyatını itirən şəxslərin əksəriyyəti məscidə sığınan məcburi köçkün olan qadın və uşaqlardır. Xatırladaq ki, İsrail ilə Həmas hərbi qruplaşması arasında müharibə 2023-cü il oktyabrın 7-sində başlayıb. 8 ay davam edən münaqişədə Qəzzada ölənlərin sayı artıq 35 mini ötüb.